Fransadan Cannes şəhərindən Cannes Lions 2019-dan yayımlarımız davam edir. Qeyd etdiyimiz kimi dünən qala gecəsi, ilk qala gecəsi baş tutdu və 5 kateqoriya üzrə Grand Prix sahibləri məlum oldu. Azersel'in yayım sponsorluğu əsasında Cannes-dan yayımlarımızı izləyirsiniz. Nə az nə çox 5 kateqoriyada dünən əsas mükafat təmin olundu, öz sahiblərini tapdı. Print and Publishing kateqoriyasında Birləşmiş Ərəb Əmirliklərindən Ən-Nahar nəşri The Blank Edition adlı işi ilə Grand Prix sahibi oldu. Impact BBDO Dubai ilə ortaq ərsəyə gətirilmiş bir işidir. Əslində bu iş özündə biraz siyasi və sosial məsuliyyəti də daşıyırdı. 2018-ci ildə oktyabr ayında Livanda baş verən hadisələrə vurğu vurulmuşdu. Livan hökumətsiz qalmışdı, 6 ay hökumətsiz qaldı və The Blank Edition adlı işlə Ən-Nahar nəşri ağ bir qəzet çap edərək, heç bir kontent olmayan, heç bir reklam olmayan qəzet çap edərək bura bir siyasi mesaj göndərdi ki, əgər dövlət, hökumət yoxdursa, iş də yoxdur, xəbər də yoxdur, məlumat da yoxdur və çox maraqlıdır ki, bu nəşr tarixinin ən çox satışını da bu ağ vərəqlərlə etdi, boş vərəqlərlə etdi və bu iş gecəyə damğa vuran işlərdən biri olaraq Grand Prix sahibi oldu. Health and Wellness kateqoriyasında IKEA-nın Disables adlı işi Məkkən Təl-Əvivlə ortaq ərsəyə gətirdiyi işi Grand Prix sahibi oldu. Burada da əslində fiziki məhdudiyyətli insanların rahatlığının təmin olunması üçün müxtəlif aksesuarların istehsalı idi və bunun reklamı idi. Daha doğrusu sosial məsuliyyət işi idi ki, qalib oldu. Outdoor'da Nike qazandı Grand Prix-ni. Design Lions'da Google'un Creatability işi qalib oldu. Bu da fiziki məhdudiyyətli insanların AI və Machine Learning texnologiyaları ilə internetə çatması idi, internetdə davranışlarının təmin olunması idi və bu sosial məsuliyyət işi Google'dan gəldi və Google gecənin qaliblərindən biri olaraq Grand Prix-ni apardı. Pharma Lions'da Breath of Life işi Chinadan COPD xəstələri üçün hazırlanmış bir tətbiq idi. Bu WeChat əlavəsi idi. COPD xroniki ağciyər xəstəliyi idi və Çində çox insan bu xəstəlikdən əziyyət çəkir, lakin ilkin diaqnoz qoymaq çox çətin olurdu. WeChat-da yaradılmış bu əlavə vasitəsilə insanlar smartfonlarının səs gücləndirici, yəni səs qəbul edici daha doğrusu hissələrinə üfürərək öz nəfəslərini ölçürdülər və onlara ilkin diaqnoz qoyulurdu. Əgər şübhə yaransa, onlar növbəti müayinə üçün getməli idilər və bu sosial məsuliyyət işi Grand Prix sahibi oldu Pharma Lions kateqoriyası üzrə. Cannes Lions bugün ikinci qala gecəsi ilə növbəti Grand Prix-ni sahiblərinə verəcək. Industry Craft Lines, Digital Craft Lines, Film Craft Lines, Entertainment Lines and Entertainment Lines for Music və Entertainment Lines for Sport kateqoriyaları üzrə Grand Prix-lər təqdim olunacaq. Bizi izləməyə davam edin. Cannes-dan ən son xəbərləri mən sizə çatdıracağam.